Şəmkirdə Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına daxil olan Şəmkir, Qədəbəy, Tovuz, Axstafa və Qazax rayon bələdiyyələrinin üzv və qulluqçuların iştirakı ilə seminar keçirilib. İdarə rəisi Zahir Ümbətov dövlət idarəçiliyinin bütün sahələrində, o cümlədən yerli özünü idarə etmənin həyata keçirilməsində aparılan islahatlardan danışıb, bələdiyyələrin işinin davamlı olaraq təkmilləşdirildiyini vurğulayıb. Ədliyyə Nazirliyinin bələdiyyələrlə iş mərkəzinin inzibati idarəsinin baş məsləhətçisi İsrafil Mustafayev, bələdiyyələrlə iş mərkəzinin böyük məsləhətçisi Səfa Cəfərov və mərkəzin məsləhətçisi İlyas Kərimov yerli büdcə gəlirlərinin artırılması üçün həyata keçirilməli olan tədbirlər, müvafiq qanunvericiliyin tələbləri, korrupsiya risklərinin azaldılması məqsədi ilə bələdiyyələrin fəaliyyət sferası barədə ətraflı məlumat verirlər. Həmçinin yerli büdcənin icrasına dair hesabatların qanuna uyğunluğunun təmin edilməsi, bələdiyyə əmlakından və büdcəsindən səmərəli istifadə olunmasına dair iştirakçılar marifləndiriliblər. Seminar qarşılıqlı diskussiya şəklində davam edir. Şəmkir Regional Ədliyyə İdarəsinin rəsmiləri və bələdiyyələrlə iş mərkəzinin əməkdaşları iştirakçıları maraqlandıran suallara aydınlıq gətiriblər.